Rəhmə bəyəm biz Olimpiyadanın təşkil olunduğu növbəti zaldır. Yəni Milli Gimnastika Arenası da iki zalda təşkil olunub. Burada nələr görülür, hansı işlər aparılır? Bu zalda gələcəyin innovatorları və gələcəyin mühəndisləri kateqoriyasıdır. Yenə burada 3 yaş kateqoriyası üzrə nominasiya var. Gələcəyin innovatorları konsepsiya belədir ki, onlar bir verilmiş mövzu üzrə bir ideyada prototip tapır, onu layihələşdirirlər və həmin layihələrə uyğun olaraq da modelini çıxardırlar və onun biznes konseptini ortaya qoyurlar, komandalarını işləyirlər. Müsiflərə ən yaxşı bir şəkildə onu təqdim eləməlidirlər. Buna ibarət. Hazırda bu təqdimat prosesləri gedir. Düzdür, məşq saatıdır, amma bundan sonra təqdimatlar olacaq. Burada müxtəlif maraqlı konstruksiyalar görürük, robotlar görürük. Qısa ilə istəyirsiniz onların şərhini verə biləcəksiniz. Bunlar hər biri bir ideya. Hər biri sabahsı günün potensial startapıdır, məhsuludur, ölkəmiz üçün yeni iş imkanlarıdır. Bunu biz yarış kimi, iştirakçı kimi görməməliyik. Bu kateqoriyada ən çox sevdiyim sahə budur ki, onlar özlərinə bir rol yükləyirlər. Misal üçün deyirlər ki, komandada, elə duraq burada bu komandadan sonra, komandadakı rollarınızdan gənclər deyə bilərsiniz, məsələn, sizin komandadakı rolunuz nədir? Mən əsas elektronik dövrələrim. Elektronik dövrələrimizdir, sizdə nədir? Dizaynerdir, layihələndirmə üçün. Bu da ümumi menedjer. Biznes modelini ortaya qoyur. Bunlar bir növ 3 nəfər bir araya yığılıb kiçik bir şirkət yaradıblar. Əslində əsas iş sonda sizin üzərinizdə gəlir qardaş. Onlar hazırlayır, sonda təqdimat maksimum dərəcədə yaxşı olmalıdır. Uğurlar arzulayır. Çox sağ ol. Məhsul ortaya qoyurlar və məhsulu da ən yaxşı bir şəkildə bir növ belə deyək də market dilinə isək satmağı bacarmalıdır. Bu stenddəki robot, bu stenddəki iş mənə maraqlıdır. Dostlar, qısa olaraq bu haqda məlumat verin, mənim özüm üçün də maraqlıdır. Ümumi olaraq, gəlmiş belə deyək, AKA robotumuz kəşfiyyat xarakterlidir. Yoldaşı, belə deyək, kəşfiyyat xarakterlidir. Gəmilərin suda və yaxud da okeanlarda, belə deyək, daha təhlükəsiz şəkildə səyahətini təmin edir. Üzərində yerləşdirilmiş kamera, radar və robot kontrol sistemlərinin köməyi ilə gəmiyə yaxınlaşmaqda o hər hansı təhlükəli bir cisim və yaxud da şəxslər varsa, bunların qarşısını almaq üçün biz radar sistemlə kömək alırıq. Radar sistemi. Bəli, radar sistemi 180 dərəcə öz ətrafında dönür və lazım olduğu təqdirdə bəli. Lazım olduğu təqdirdə biz dronu xəbər qaldırırıq. Quldurların zərərsizləşdirilməsi üçün elektroşokdan istifadə edə bilərik. Yaxud koordinatları ən yaxındakı gəmilərə ötürüb onları da xəbər verə bilərik. Təşəkkür edirik. Sizə uğurlar dostlar. Uğurlar sizə də arzulayırıq. Sonda bu kateqoriya üzrə neçə qalib? Hər yaş kateqoriyası üzrə bir qalib seçilir. Elementary kateqoriyası üzrə bir qalib, junior kateqoriyası üzrə bir qalib, senior kateqoriyası üzrə bir qalib. Yəni ümumilikdə 3 qalib seçilir. Əslində maraqlıdır, hər bir layihənin öz özəlliyi var. Amma təbii ki, sonda 3-ü seçilməlidir. Bu stenddən də istərdim ki, dostlarımız məlumat versinlər. Burada hansı işi təqdim edirlər, nədən ibarətdir? Gəlin, komandaların hər biri 3 iştirakçıdan ibarətdir. Qısa olaraq məlumat verinlər. Biz Zəngəzur Fondasıq və bu proyektdə formatik marketdir. Layihəmizdə əsas məqsəd dəniz logistikasının olan problemi həll etməkdir. Bu problem kargo yüklərinin kütlələrinin düzgün paylanmaması nəticəsində yaranan disbalans problemidir. Və disbalans gəmi qəzalarına gətirib çıxarır və bu da gəmi həyatını təhlükə altına qoyur. Bizim qurduğumuz bu layihə və gördüyünüz robot və sahə sahəsində biz bu problemi həll edəyərik. Universitet qəzalarına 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 ümumiyyətlə, işlərdə fərqini hiss eləmək olur, Rəhman müəllim. Yəni, bir qədər yaş fərqi öz sözlüdür. Misal üçün, layihələrdə baxdan ki, bir qədər təkmilləşmə var, daha mükəmməl etməyə çalışırlar. Həm yaş öz sözlüdür, çünki baxdığımız vaxtı yalnız prototip yox, biznes model, start-up ideya, bunun gələcək planı, gələcəkdə bunun bir şirkət halına necə sağa bilərlər. Eyni zamanda, illər keçdikcə, biz 2017-ci ildə keçirilən layihələrdə çox kiçik modellər olurdu. Artıq il və il onların keyfiyyəti də artır. Biz artıq inanırıq ki, növbəti illərdə biz yarışma keçirərkən burada təkcə yarışma olmayacaq, investorlar da dərhal bu yarışmaların yanında duracaqlar.
onların layihəsindən dərhal sonra onları investisiyasiyaya qoyacaqlar və onların layihələrini həyata keçirmək üçün onlara müxtəlif bir biznes planı ortaya çıxardılar. Balaca dostlarımız əyləşir burada. Layihənin təqdimatını kim eləyir? Siz eləyirsiniz. Zəhmət olmasa layihədən qısa bir neçə cümlədə məlumat verin. Sizin işiniz nədən ibarətdir? Bu gördüyünüz aparat görmə məhdudiyyəti olan insanlara kömək edir. Biz bunun adını elektron çəlik qoymuşuz. Bu sensorlar sayəsində qabağına hər hansı bir maneə çıxdığı zaman səs edir. Və ya qabağında bir dərinlik olduğu zaman səs edir. Bu görmə məhdudiyyəti olan insanın hər hansı bir maneə dəyməyini ya da dərin bir yerdə yıxılmağını gözəl. Uğurlar dostlar sizə. Təşəkkür edirik. Mövzular da fərqli olur. İstəsəz burada hakimlərimiz də var. İcazə versələr hakimlərdən də bir neçə cümlə alıb onların da fikirlərini alsaq qayıq. Biz özümüz elə Rəhman müəllimə bu layihələrə uşaqların müştərinə yaxınlaşırıq. Maraqlıdır. Hakimlərin də fikri bizim üçün önəmlidir. Onların yaşına uyğun olaraq müxtəlif işlər təqdim edildi. Buyurun. Biz üçümüz elementari qruplarına, yəni ən kiçik yaşlı qrupların, komandaların işlərinə baxdıq. Aralarında doğrudan da çox maraqlı işlər var. Yəni bir neçə artıq qeyd eləmişik, üstdən düşür fikirlərimiz. Yəqin ki, Rəhman müəllimə təqdim eləyəcək yüksək səviyyədə. Amma biraz layihədən təsəvvürü az olan, təsadüfi demək olar yerin uşaqlar da var. Amma mənə elə gəlir ki, növbəti yarışmalara, olaraq, junior kimi gələndə daha səviyyəli olacaqlar. Hətta bunların içərisindən artıq nəzərimizdə var. Cəmi iki komanda var. Məncə ən yaxşı təcrübəni burada ən aşağı yaş kateqoriyası toplayacaq. Niyə? Çünki illər ərzində o elə uşaq ikən bütün o bilikləri özündə cəmləşdirir, formalaşdırır. Və nəzərə alsaq ki, o gənc kateqoriyasına gəlib çatanda artıq peşəkara çevrilə bilər. Tamam haqlısınız. Çünki bunların şansı var növbəti yarışlarda artıq növbəti yaş qrupunda iştirak eləsinlər. Bu təcrübə çox faydalı olacaqdır. Hətta yenə deyirəm, arasında biz gəzmişdik, o bizi bu yaş qruplarının işlərinə də varmışdı. Bir neçə işi belə fikirləşirik ki, o bizi yaş qrupları ilə hətta eyni səviyyə rəqabət edə biləsi işlər var. Hə, yaşa baxmayaraq müqayisəni belə aparmaq mümkün. Hətta bir şey də biz fikrimizdə var, ümumiyyətlə proqramımızda var idi. Biz bunların yaxşı seçimi, son seçimi Rəhman bəy edəcəkdir. Yəni bunları Dünya Olimpiadasına göndərmək üçün. Ona görə təkcə uşaqların Azərbaycan dilində təqdim haqqından başqa, həm də yeri gəldikcə yoxluyurduq. Aralarında ingilis dilində də yaxşı təqdimat eləyə bilənlər. Yəni bu da önəmli məqamlardan önəmli, biridir. Bəli, əgər keçsələr, o vacib məqamdır. Keçsə, o növbəti turda özlərini yaxşı göstərir. Təşəkkür edirik sizə. Uğurlar arzulayırıq sizinlə. Çox sağ olun. Rəhman müəllim ilə davam eləyək stendlərlə. Çünki burada hər yaş kateqoriyasına uyğun müxtəlif işlər təqdim olunur. Balaca dostlarımızın işləri mənim üçün də maraqlıdır. Yəqin ki, bu gəminin bir modelidir. Belə başa düşdüm. Təqdimatı kim eləyirsiniz? Üçünüz. Üçünüz də eləyirsiniz. Siz onda elə üçünüz də layihəniz haqqında bizə məlumat verirsiniz. Sağ olun. Mən Techno Children komandosu qalmıram. Mən Murat Hanım. Bu layihədən danışın. Qısa olaraq bir neçə cümlədə buyurun. Bu Smart Lifeguard layihəsidir. Boğulma hallarının qarşısını almaq üçün düzəldilmişdir. Biz araşdırdıq ki, hər il dünyada 18.370.000 insan boğularaq həyatını itirir. Biz də bunun qarşısını almaq üçün Smart Lifeguard layihəsini hazırladıq. Təşəkkür edirəm, uğurlar arzulayırıq. Rəhman müəllim, bu yaşda uşaqların artıq belə qlobal mövzulara, problemlərə yanaşma etməsi də kənardan çox maraqlı bir təəssüratda olur. Nəzərə alsaq ki, yəni neçə-neçə nəsil formalaşır, bu cür texnologiyanı bu yaşda formalaşmayıb biliklər olur, amma bu yaşda artıq onlar dünyanın qlobal problemlərinin həllinə çalışır. Bəli, sözsüz ki, onlar məktəbdə öyrəndikləri nəzəri bilikləri, buradakı dərsdən kənar bir fəaliyyət kimi biz bunu dəyərləndiririk. Gənclər burada bir növ dünyada bu trend olan project-based learning, layihə əsaslı öyrənmə çox vacibdir. Çünki onlar fizika, riyaziyyat, proqramlaşdırma, informatika biliklərini bir layihədə cəmləyə bilirlər, onu real bir şəkildə tətbiq edə bilirlər. Nəyə görə də yox, məsəl üçün dünyaca məşhur olan şəxslər, məsəl üçün Elon Musk olsun, digərlər olsun, onlar bildirirlər ki, erken yaşda uşaqların belə layihələrlə işləməsi onların sonraki illərdə bir sahibkar kimi formalaşmasına
ciddi bir təkandır. Məsələn, biz görürük ki, xanım qızlarımız qorxmadan, çəkinmədən layihə ortaya qoyurlar, layihələrini test elətdirirlər, suda üzdürürlər. Mən bayaqlarda yaxınlaşmışdım qızlarımıza, çox xoşuma gəldi. Özlərinə xas bir unikal yanaşması var. Öz fikirləri var, bəlkə siz də bilərsiniz. Ümumiyyətlə, mən orada görüntülərə baxırdım, onu tətbiq də edə bilirsiniz, suda da istifadə edirsiniz. Layihədən danışaq, robotunuzdan danışaq. Robotumuzda iki pərimiz var, iki motorumuz var. Motorlarımızda çarxlarımızda sıxlanır və bunun ilərləməsi üçün böyük bir prosesdir. Kameramızın adı DS32-CAM-dır. Burada motor sürücümüz var. Motor sürücüyə bateriyanın bağlantılıdır. Motor sürücümüzün adı L298-N-dir. Bu Bluetooth-umuzdur. Bluetooth'umuzdur. Telefondan əmri veririk, kodlayasınız. Yəni telefondan idarə olunur. Aha. İki dənə bateriyamız var, altına bateriya yığılmış var. Bunlar balonlardır, kesiyə batırıcılığımız olur. Tumantlar toplayarkən, məsələn, bayaqlar birisi topladı, belədir. Altdan belə keçir və gəlir, dökülür. Maraqlıdır ki, siz hardan qoşulmuşsunuz bu olimpiyadaya? Aha. Dostumuzun da deyəcəkləri var, buyur. Layihədə sənin işin nədən ibarətdir? Mənim işim dərsdəki tumantıları yıxmaqdır. Yəni, ümumiyyətlə, mövzu üzərində sizin də qatınız var, belə başa düşdü. Uğurlar arzulayıram dostlar sizə. Rəhman müəllim, onu da vurgulayaq ki, bu layihənin ümumiyyətlə olimpiyadanın özəlliyi ondan ibarətdir ki, yalnız paytaxtı deyil, bölgələr dağıdır və bölgədən də qoşulan bayaq qədər komandalar qızlar. Mən məsələn üçün bu gənclərdən soruşaq, bayaqları yaxınlaşmışdım, bildiyim qədərlə bölgələrdən bir sual verəm. Dostlar, salam, hər birinizi xoş gördük. Siz haradan qoşulmuşsunuz Balikəsindən? Zaqatala'dan gəlmişsiniz, də gözəl. Özünüz bütün bu layihəni hazırlamışsınız. Təbii ki, sizin müəllimləriniz də sizə dəstək olurlar. İstərdim ki, danışasınız layihənizdən və buyurun. Qarşımıza qoyulan problem dənizlərin günü-gündən daha da çiftlənməsi idi. Biz əvvəlcə internetdə müxtəlif araşdırmalar apararaq dənizlərin çiftlənməsi ilə bağlı müxtəlif araşdırma apardıq. Araşdırmalarımızın nəticəsində gördük ki, sövdələr günü çox miqdarda tulantıya məruz qalır. Tulantılar əsasən istifadə olunmuş materialların, o cümlədən plastik qabların, tulkaların, üzlüklərin və s. kimi şeylərin atılması nəticəsində dənizlərə düşür. Plastiklər dəniz ekosistemə ciddi təsir göstərir. Tulantıları yem kimi qəbul edən canlılar boğularaq və yaxud da həzm edə bilmədiklərindən məhv olur. Tulantılar dəniz ekosistemində ciddi zərər göstərir. Qorunması canlılarla təmas edərək dəyişikliklərə yol açırlar. Biz hazırda ekranda görürük ki, orada prosesin necə aparıldığını da şahid olur. Kiçik bir hovuzda bu prosesin orada göstərirlər. Bu da bir server üzərindən. Əslində köhnədir, biz bunu daha da kəlmələşdirmişdik. Aha. Bəli, o web serverdə insanlar sizin gəlir. Ha, buyur dostum, göstərin. Kod hissəsini yəqin ki, ortaya qoymaq. Yəni, siz söylə bir boş, bunu yandıraq, işlədək istəyirsiniz. Aha, üzləri işlədirlər, üzləri. Hovuzda da bunu test edə bilərik gənclər. Ha, əlbəttə. Ha, hazırsınız yəni? İki dəfə test edəmsizlər. İki dəfə test edəmsizlər. Bir dəqiqə. Hovuzun içərisində biz qoyub bir dəqiqə baxıb test eləyəcəyik. Onda siz elə siz onu hazırlayana kimi biz digər layihələrlə tanış olaq, siz də onu hovuzda hazır vəziyyətdə gətirin. Hovuzda hazır eləyəndə biz sizin yanınıza. Onda hovuza gətirin, onu yerləşdirin, sonra isə növbəti layihələri göstərəcəyik. Gənclər bir kiçik bir modeliniz. Təqdimat eləyin, buyurun dostlar. Biraz uzadan dostlar, çünki səs burada iştirakçı sayı çoxdur, səsinizi eşitmək olmur. Salam, mənim adım Cəfərdin Nərgizdir. Nərgiz, bunun adı nədir, nə işə baxır, sizin robotunuz hansı işləri görəcək? Gördüyünüz zahirəm, adım var ki, dünyada müxtəlif daş madrolu növləri var. Onlardan biri də su daş madrolu növləri. Biz su daş madrolu növləri həyata çətirmişik. Hər hansısa bir cəmlin, məsələn, yanacağa ehtiyacı olan zaman bilirsiniz ki, limana gitməsinə ehtiyac var. Amma limana gedən zaman həmin cəmin
yoxsa cəmi bir sıfır olduğuna görə cəmi çətinlik çəkir. Ona görə də sizin layihəniz o yanacaq problemi yaşayanlara dəstəkdir. Və Rəhman müəllim, sevindirici bir hal oldu ki, dostlarımız ola bilər ki, rahat mühitdə, şəraitdə bu işi ərsəyə gətirirlər, amma bugünkü gündə burada mükəmməl təqdimat etməyə çalışırlar. Bax, bu özəlliyi də bir odur ki, artıq bu yaşlarında böyük layihələrini təqdim edirlər. Qarşı tərəfi inandırmalıdırlar. İnandırmalıdırlar ki, onların layihəsi ən yaxşı layihədir. Ən yaxşı layihə olduğunu inandıra bilməsələr, layihəsi ən yaxşı olmayacaq. Ona görə də onlar həm də prototip, model, qarşı tərəfi inandırmaq, ondan sonra onların araşdırma qabiliyyəti, xüsusi olaraq da tədqiqat qabiliyyəti bu layihədə ön plana çıxır. Çünki onlar qaydaları oxumalıdırlar, oxuduqları qaydalara uyğun olaraq da müxtəlif həll yolları tapmalıdır. Bilirsiniz, ixtira var, innovasiya var. Gənclərin əsas işlərindən birisi odur ki, mövcud həllərə də innovativ bir yanaşma eləməlidir. Bu da onlardan birisi deyək ki. Buyurun dostlar, təqdimat eləyəcəksiniz, buyurun. Burada bir gəmi var. Biz bu gəmini okeanlardakı və dənizlərdəki olan tullantıları yığışdırmaq üçün yaranmışam. Bu gəmi tullantıları öz xüsusi bazasına ötürəcək. Uğurlar arzur. Dostumuzun da deyəcəyi varsa, buyur. Gəlin, indi gəmlər haqqında sizə məlumatlar verək. Buyur, buyur. Bu pərvanlar. İşə sala bilərsiniz gəncələr. Vaxtımızın azlığını nəzərə alaraq bir dənə işə salınız. İşə salaq və şərtləyir. Komanda operativ şəkildə artıq işə salaq. Bizim... Formula maşınına bənzədi bizə. Geri sayım başlayır, geri sayım. Bu bizim sensörümüz. Özür, bizim sensörümüz görür, onu götürür, artıq sonunda bu sürücü bazaya. Nə gözəl. Əslində bu komanda işin nə qədər operativ olduğunu gör. Məsəl üçün biz bir neçə layihənin yanından keçdik. Təqdimat deyəndə onlar dərhal işə sala bilmirlər. Amma bu komandada məncə hakimlər bu məqamı nəzərə alacaqlar. Operativ şəkildə dərhal hər şeyi işə saldılar. Burada ümumiyyətlə layihələr çox uğurlar arzulur dostlar sizə də. Bilmirik kim qalib olacaq, amma əsas olan odur ki, qalib komanda ölkəmizi Dünya Robot Olimpiadasında təmsil edəcək. Burada layihələr çoxdur. Maksimum dərəcədə çalışacağıq ki, yayın zamanı onları sizə bir-bir təqdim edək. Ən azından görüntülərini belə sizə göstərək. Rəhman müəllim, davam edir olimpiadamız. Sonda güclə olan bacaran komanda qalib olacaq. Təşəkkür edirik ki, növbəti müsahibələrdə yenə görüşürüz. Sizə təşəkkür edirəm. Çox sağ olun.